Ukrayna müdafiə qüvvələri düşmənin hücum hərəkətləri etməyə çalışdığı cəbhənin bir neçə istiqamətində ruslara problem yaradıb və ümumilikdə Rusiyanın 40 hücumunu dəf edib. Bu barədə Ukraynanın Silahlı Qüvvələrinin başqərargahından məlumatındadırlar. Bakhmut və Marinka döyüş əməliyyatlarının episentrinə də qalır. Gün ərzində cəbhənin göstərilən bölmələrində müdafiəçilərimiz düşmənin bir hücumla dəf edib. Başqərəgahın məlumatına görə, gün ərzində düşmən Sum vilayətində 5 yaşayış məntəqəsini, həmçinin Kharkov vilayətində 4 yaşayış məntəqəsini atəş açdı. Eyni zamanda Kupiansk istiqamətində Rus qoşunları 4 yaşayış məntəqəsinin ərazilərində min alma işlər aparıb. Rusiya qoşunları Kharkov vilayətində Nova Mininsk, Tuvireşnaya və Berissov yaşayış məntəqələrinə atəş açdı. Amshinin Liman istiqamətində düşmən Dibrova qəsəbəsinə yaxınlığında uğursuz hücum əməliyyatları keçirir. Luqansk vilayətində 3, Donetsk vilayətində 2 yaşayış məntəqəsinə atərlə hücum əməliyyatı keçirir. Bakhmut istiqamətində düşmən bütün hücum əməliyyatlarına davam etdirir. Bakhmut şəhəri əvrığında döyüşlər dayanmır.